Rusya prezidentinin mətbuat katibi Dmitri Peskov yenə Putin'in səhhətindən danışıb. Peskov deyir ki, Putin'in səhhətində hər şey qaydasındadır. O briefing zamanı jurnalistləri dövlət başçısı Vladimir Putin'in səhhətinin yaxşı olduğuna əmin edib. Peskovun sözlərinə görə Rusiya Federasiyasının prezidenti aktiv iş rejimində işləyir. Yalnız təkrar eləyə bilərəm, deyir, nəzər dəyməsin, göz dəyməsin, onun səhhətində hər şey qaydasındadır, aktiv rejimdə işləyir, epidemioloji profilaktik tədbirlər də təşkil olunur. Bax, bu formada yenidən Rusiya prezidentinin səhhətinin yaxşı olması ilə bağlı məlumatlar dərc olunur. Təkrar-təkrar yenə bu məlumatları dərc eləməyə də düzü qəribə görünür ki, nəyə görə məhz bu məsələnin üstündə bu qədər dayanırlar, bu da qəribə olan nüanslardan biridir.